Daha doğrusu. Ama tarihi bilmək lazımdır ki, yani bizim bizi gələcəyə aparan bizim belli bir tariximiz var ve bu belli bir tarixdə bizim həm qəhrəman igidlərimiz var. Bizim həm gözəl millətimizin mədəniyyətinə əsaslanan dəyərlərimiz var ve bu dəyərlər doğrudan da bu gün də qorunur, saxlanılır ve Azərbaycana olan sevgi, Azərbaycana olan bağlılığı bugün de evladlarımıza biz şamil, yani onlara biz aşılayırıq o sevgini ve onlara bugün belə bir atalar, misal üçün Elməddinin de bir evladı var, çok güzel bir evladı var, belə savadlı bir atalar, belə Azərbaycanın tarixini, mədəniyyətini, yani onun əqidəsini bilen evladı, yani ki bizim valideynlerimiz var ki onlar da məhz evladlarına danışırlar, başa salırlar ki ümumiyyətlə sevgi nədir? Birinci doğrudan da sevginin nə olduğunu ona görə bilmək lazımdır. Leyli və Məcnun sevgisi olub, Əsli və Kərəm sevgisi olub, amma vətənə sevgi tamam bir başqadır. Hava yerə demirlər ki vətən anadır, onu sevən igid oğullar gərəkdir. Ananı sevdiyimiz kimi vətəni də sevmək mütləq və mütləq vacibdir. Çünki bizim məhz bu torpağın, bu torpaqda bizim analarımız yatır, babalarımız yatır, bizim tariximiz yatır, mədəniyyətimiz yatır və biz məhz bu torpağın üzərində yeriyirik. Bu torpaqda böyümüşük, bu torpaqda boya başa çatmışıq. Ona görə də, misal üçün, Elməddin, sən bugün evladın var. Neçə yaşı var evladının? Əlifə hələ 4 yaşı yoxdur, amma mən sənə deyim ki, o bağçaya gedir. Və Azərbaycan himnini bir dənə səlist oxuyur ki, o Azərbaycanın o bütün o məhəbbətini, o Əhməd Cavadın o yazdığı o dəyərli sözləri bu uşaq gözü ilə elə bir məhəbbətlə deyir ki, inan mənim gözlərim doğur. Hələ 4 yaşı yoxdur. Və o əskər kimi addımlarını atır və deyir ki, ata mən sabahın əskəriyəm. Sən məni istəyirsən əskər görmək, mən vətəni qoruyacağam. Bizim düşmənimiz mənfur düşmanlardır. Mən istəmirəm onların adlarını çəkim. Onlar çünki bu ada layiq deyirlər. Mən bir söz deyim, bax doğrudan da çox yaxşı gedirsən ki, adını çəkmək, adını çəkmək gərək yoxdur. Mən də orta məktəbə gedərkən, hələ bir dəfə mən eşitmədim ki, müəllimlərimdən, mənim müəllimim olub, Gütəkin müəllimə. Mən elə onu buradan salamlamaq istəyirəm. O müəllimə mənim ibtidai sinif müəlliməm idi. Mənə yazmağı, mənə yəni ətrafı dərk etməyi, həyatı dərk etməyi başa salırdı. O mənə bir dəfə onun adını çəkmədi. O düşmənin, mənfur düşmənin adını çəkmədi. O mənə sadəcə olaraq humanizmi, vətəni sevməyi, vətənə bağlılığı öyrətdi. Və doğrudan da mən bugün başa düşürəm ki, kim ki
düşməni nifrətlə yada salır, başa salır ki, bu sənin düşmən. Təbii ki, biz düşmənimizi tanıyırıq. Yəni, böyüdüksə biz dərk edirik. Uşaq bir o qədər də dərk eləmir, amma böyüdüksə, inkişaf elədiksə, artıq o hər şeyi dərk elədiksə, görür, tanıyır və düşmənini. Və bugün doğrudan da sən çox yaxşı gedirsən ki, onun adını çəkməyə də ehtiyac yoxdur. Yoxdur, yox. Və o elə özü böyüyəcək, özü tanıyacaq, görəcək, dərk edəcək. Amma vətənə olan sevgisi 3 yaşı var. Bəli, əlif həddindən artıq. Yəni, Azərbaycanı bir dənə vüqarla, bir dənə mətinlə çəkir ki, həqiqətən də mən fəxr eləyirəm ki, bu günlərə Azərbaycanın bu cür dəyərli bir balaca bir elə gənclər böyüyür, elə insanlar bəli. Böyüyür. Və bugün, Fatma, sujetiniz olmalıdır, səhv etmirəmsə. Bəli, Əlif, mən sözümə Səməd Vurğun, sevilən şairimiz Səməd Vurğunun şeiri ilə başlamaq istəyirəm. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Kəlbəcər də Azərbaycanın ayrılmaz bir hissəsidir, ayrılmaz bir parçasıdır və mən rejissorlarımızdan xahiş edirəm, sujeti göstərsin və biz tariximizi bir yerdə vərəqləyək. Kəlbəcər Azərbaycanın ən yüksək dağ rayonudur. Ən hündür zirvə Kamış dağındadır. Ərazisinin çox hissəsi meşəlikdir. Rayonda 132 yaşayış məntəqəsi vardır. Ərazisi 1936 kvadrat kilometr, əhalisinin sayı isə 53.962 nəfər olub. Kəlbəcər rayonunun gözəl və zəngin təbiəti, yeraltı və yerüstü sərvətləri, münbit torpaqları vardır. Artıq 1993-cü ilin aprelin 2-sində Kəlbəcər erməni dəstələri tərəfindən işğal olundu. Və bir faktı qeyd edək ki, Kəlbəcərin Ağdaban kəndinin qadınları 1991-ci ildə 11 nəfər silahlı erməni quldurunu tərk silah edib əsir götürmüşdü. 1992-ci il aprelin 8-də Ağdaban kəndi ermənilərin amansız hücumlarına dözə bilmədi, işğal olundu. 39 nəfər kənd sakini qəddarcasına öldürüldü, 5 nəfər girov götürüldü, 100-dən artıq ev yandırıldı. Aprelin 2-sində Kəlbəcər artıq erməni quldurlarının əlində idi. İşğal nəticəsində Kəlbəcərdə 511 nəfər şəhid oldu, 231 nəfər itkin düşdü. Yüzlərlə adam şikəst oldu, 130 yaşayış məntəqəsi darmadağın edildi. Hazırda Kəlbəcər rayonunda olan məcburi köçkünlər Bakı, Sumqayıt, Gəncə və Azərbaycanın 44 rayon və şəhərində məskunlaşmışdı. Onlardan 116 ailə çadırda, 8988 ailə ictimai binalarda, məktəblərdə, 351 ailə yol kənarında və humanitar təşkilat tərəfindən tikilmiş müvəqqəti yaşayış yerlərində yerləşdirilmişdi. Kəlbəcər rayonunda erməni təcavüzü nəticəsində 24279 uşaq zərər çəkmiş, onlardan 734 nəfəri kimsəsiz qalmışdı. Kəlbəcər həm təbii sərvətlərlə zənginliyinə görə, həm iqliminin gözəlliyinə görə, həm də orada yaşayan insanların fədakarlığına görə Respublikada həmişə çox hörmətlə, ehtiramla layiq olubdur. Kəlbəcər Azərbaycanın ayrılmaz bir hissəsidir. Heç şübhəsiz o gələcək ki, Kəlbəcər rayonu Ermənistan silahlı qüvvələrinin işğalından azad olacaq və Kəlbəcərin vətəndaşları, sakinləri, bizim soydaşlarımız öz yerlərinə, yurdlarına qayıdacaqlar. Bu sözlərin müəllifi Azərbaycanın ulu öndəri, Azərbaycanı canından artıq sevən ümumilli liderimiz Heydər Əliyevə aiddir. Bu qədər əlif. Doğrudan da mən... Mən istəmirəm ki, qəmli notlara... Yox, qəmli notlara toxunmaq sadəcə olaraq insan susur və mənim də gözlərim dolur, doğrudan da. Mən sadəcə olaraq bunu bilirəm ki, biz səbirli bir xalqıq, biz dözümlü bir xalqıq. Çünki həmişə sınaqlardan keçmişik. Sınaqlardan keçmişik, neçə şəhid vermişik və bilirik ki, bunlar sadəcə olaraq yenə də bizim bir imtihanımızdır, bizim bir sınağımızdır. Thank you.
olsun bir anlık bütün kainat. Ne kuşlar okusun, ne küler essin bir anlık. Çünki Elməhdinə söz vermək istəyirəm. Ay, təşəkkür Əlif, minnətdaram. Elməhdin, buyur. Bu günləri təbii ki, Kəlbəcərin işğalıdır. Amma Azərbaycanın çox dəyərli bir ədəbiyyatının nümayəndəsi var ki, bu Almaz İldırımdır. Mükəmməl bir şeir yazıb, dildən dilə, eldən elə gəlib dolaşıb, əsir Azərbaycanım. Buyur. Salam desən, rüzgar alıb götürsən, Ağrı dağdan ala gözə ötürsən, gür səsimi göy xəzərə yetirsən, xəzər coşub zəncirini qırsoy, hökm etsə bu sərsəm gediş dursoy. Xəbər alsan muğanından, milindən, nazlı Bakın o neft qoxan gülündən,
Kim demiş ki, düşmüş adın dilimden, Azərbaycan, mənim eşsiz yurdum oy. Ölməz eşqim, içimdəki dərdim oy. Könlümə tək kəbə etdim səni mən. Sənsiz neynim qürbət eldə, günü mən. Sənsiz neynim Allahı mən, dini mən. Azərbaycan, mənim tacım, taxtım oy. Oyanmaz mı, kör olası, baxdım oy. Yanıq kərəmim.